Hörmətli izləyicilər, Cənubi Qafqazda sülh prosesinin həllədic mərhələsi artıq başlayıb. Bu prosesin ləngidilməsi və ya geriyə dönüş variantları demək olar ki, reallıqdan uzaqdır. Həllə halda regionda sülhün və sabitliyin təmin edilməsinin qaçılmaz olduğu indi bütün iştirakçı tərəflərin əsas gündəmində çevrilmiş kimi görünür və Cənubi Qafqazın ötən əsrin sonlarına qaytarılması mümkün olmayacağı qəbul edilib. Məsələ ondadır ki, rəsmi Bakı son dövrlərdə üzləşdiyi bütün xarici Erməni pərəst təzyiqlərə tab gətirmiş bacarıb. Azərbaycan Cənubi Qafqazda şərhsiz geosiyasi iradə sahibi olduğunu beynəlxalq siyasi dairələrə qəbul etdirib və BMT-nin Təhlükəsiz Şurasında Azərbaycan diplomatiyasının böyük qələbəsi rəsmi Bakının hədəflərinin beynəlxalq hüquq çərçivəsindəlikliliyini növbəti dəfə təsdiqlədi. Təbii ki, bundan sonra Cənubi Qafqazın gələcək taleyi birmənalı şəkildə Azərbaycanın geosiyasi iradəsi ilə həll ediləcək. Ermənistansa tədricən oyundan kənar vəziyyətə salınmaqdadır. Beynəlxalq himayədarlarının ənənəvi dəstəyinin öz əhmiyyətini itirmək üzrə olması indi rəsmi Yerevanı yalnız Ermənistanın mövcudluğunu qorumaq üzərində indeksləşmək məcburiyyətində buraxır və bu baxımdan Azərbaycanın Qarabağ bölgəsində olan erməni separatçı terrorçuların gələcək taleyi də yalnız rəsmi Bakının qərarlarından asılı vəziyyətdədir. Təbiq ki, rəsmi Bakının bütün ipləri öz əlində cəmləşdirməyə nail olması Xancəndi və ətraf bölgədəki situasiyaya birbaşa təsir göstərir. Belə ki, erməni separatçı terrorçuların indi nə beynəlxalq siyasi dairələrdən, nə də Ermənistandan dəstək almaq şansı qalmayıb. İndi erməni separatçı terrorçular rəsmi Bakının verəcəyi qərarların yalnız ümumi deyil, həm də fərdi olaraq onların hər birinin şəxsi taleyini belə müəyyən eləyəcəyi ilə barışmaq üzrədir. Belə vəziyyətlər bir siyasi proseslərin Əsas ağırlıq mərkəzi də Məz Azərbaycanın Xankəndi və ətraf bölgəsinin daxilinə sıçramağa başlayıb. İndi Xankəndi və ətraf bölgədə olduqca ciddi proseslərin cərəyan etdiyi müşahidə olunmaqdadır. Üstəlik bu proseslər böyük ölçüdə Azərbaycanın maraqlarına cavab verir. Xüsusilə də Erməni separatçı terrorçular arasında gərginliyin artması, kəskin qarşıdurmanın mövcudluğu ciddi ziddiyyətlərdən xəbər verir. Ona da qeyd etmək lazımdır ki, Cənubi Qafqazda strateji maraqları olan Rusiyada mövcud reallıq artıq qəbul etmiş kimi görünür. Raldak Kreml Azərbaycanın Xangəndi və ətraf bölgəsində olan Rusiya vətəndaşlarını oradan çıxartmağa başlayıb. Bəzi məlumatlara görə son 1 həftə ərzində bölgədən təxminən 150 nəfərə yaxın Rusiya vətəndaşı çıxarılıb və bu Kremlin rəsmibaxıya birbaşa təziq üçün işə salmağa çalışdığı Rusiya vətəndaşı projesinin artıq iflasa uğraması deməkdir. Məcəlonda idi ki, Kreml 44 günlük müharibədən sonra Azərbaycanın Xankəndi və ətraf bölgəsində kütləvi şəkildə ermənlərə Rusiya vətandaşlığı paylayırdı. Rəsmi Bakıya Qarağabğda Rusiyanın himayəsində olan kütlələrin mövcudluğu ilə bağlı təhdid mesajı verirdi. Son nəticədə Qarağabğda da Abxaziya və Cənubi Ossetiya variantının reallaşdırıla biləcəyinə eyham vururdu. Ancaq rəsmi Bakının çevik alternativ manevrləri və prinsipiyal davranışları Kremlin bu məkərlə planını pozmuş oldu. Kreml anladı ki, Qarabağda eyni Rusiya oyunları keçərlə olmayacaq. Azərbaycan buna qarşı ən radikal addımlar atmaqdan çəkinməyəcək. Üstəlik Azərbaycanın Rusiya üçün geosiyasi əhəmiyyəti də Kremli həmin variantlar üzrə hərəkət eləməkdən çəkindirdi. Nəticədə indi Kreml vaxtilə Rusiya vətəndaşlığı payladığı ermənləri Qarabağ bölgəsindən çıxarmaq məcburiyyətində qalıb. Çünki rəsmi Bakı xarici ölkə vətəndaşlarının Qarabağ bölgəsində hər hansı bəhanə altında qalmasına imkan verməyəcəyini Kreml anlatmağı bacarıb və Kreml də rəsmi Bakının bu prinsipyal mövqeyi ilə barışmaq məcburiyyətində qalıb. Digər önəmli məqam ondan ibarətdir ki, Erməni separatçılar arasında indi Qarabağın Azərbaycanla reintegrasiyası ilə bağlı məsələ ciddi müzakirə mövzusudur. Bu müzakirələr onların arasında kəskin ziddiyyətlər və qarşıdurma mühiti yaradır. Hazırda Azərbaycanla reintegrasiya prosesinə ən ciddi müqaviməti Kremlin təxribat emissarı Ruben Vardanyan göstərməyə çalışır. Bu fırıldaqsı milyarddır. Azərbaycan qarşı silahlı təxribatlara çağırır və reintegrasiya tərəfdarı olanları birbaşa xəyanətə suçlayaraq şantaj eləyir. Maraqlıdır ki, hazırda Erməni separatçı terrorçuların rəhbəri Araya Qrutunyan və Ruben Vardanyan arasında münasibətlər məz düşmənçiliyə dönə çatıb. Ruben Vardanyanın Xankəndi və ətraf bölgəyə tam nəzarəti ələ keçirmək cəhdləri kəskin qarşıdurmaya yol açıb. Bəzi məlumatlara görə Ruben Vardanyan Araya Qrutunyanın istifasına nail olmağa və qeyri-qanuni Erməni terror dəstələrinə ümumi rəhbərliyi ələ keçirməyə Ciməj yanatır. Ancaq Araykarutunyan Ruben Vardanyan-dan yana məğlub olmağın onun üçün böyük fəlakətlərə yol açacağını anlayır. Çünki bu halda Araykarutunyan Ruben Vardanyan-ın əlində girova çevriləcəyini bilir. Ən əsası isə Araykarutunyan hazırda Paşinyan hakimiyyətinin təlimatları ilə hərəkət etsə də, ilk növbədə öz gələcək taleyi barədə də düşünmək məcburiyyətindədir. Məsulondadır ki, Azərbaycan ərayı Kartunyan barəsində cinayət çapıb və onu beynəlxalq axtarışa verib. Eyni kirə situasiyada onun Qarabağdan qaçması da demək olar ki, mümkün görünmür. Bölgədən çıxmağa cəhd göstərsə, Azərbaycan sərhədçiləri onu hər an həbs edə bilərlər. Üstəlik ərayı Kartunyan istifa verərək rəsmi Bakının Xankəndi və ətraf bölgədə Azərbaycanın suveren hüquqlarını bərpa eləməsini də gözləyə bilməz. Bilinəcəklər ki, publika qarşısında nə qədər radikal mövqeyə tərəfdar kimi görünməyə çalışsa da, əslində Haykar Utunyana Azərbaycanın mərkəzi hakimiyyəti ilə şəxsi bazarlık faktorları və mexanizmləri də olduqca vacibdir. Əksal da həbsxana perspektivindən yayınmaq onun üçün qeyri-mümkün variant kimi görünür və Erməni separatçı terrorçuların rəhbəri artıq bir neçə dəfə şəxsi bazarlığa cərh göstərib. Marağa Qarayqartunyyan və onun yaxın ətrafı Yevlaqda birbaşa təmaslara razılaşmışdı. Üstəlik həmin razılaşmaya Ağdamxancəndiy yolunun açılması da daxil idi. Ancaq sonradan bu proses pozuldu və məlum oldu ki, Rəsmiravan BMT-nin Təhlükəsiz Şurasında Azərbaycanə qarşı yeni təzyiq aventyurası planlaşdırıb və Azərbaycan diplomatiyasının qələbəsi indiyə Erməni separatçıları yenidən rəsmi Bakı ilə birbaşa təmas məcburiyyətində buraxıb. Məsələ ondadır ki, Ermənistanda nəşr olunan Joxovurd qəzidi arayış Arutyunyanın xüsusi toplanıda keçirərək Ağdamxancənd yolumun açılacağını bildirdiyini iddia elir. Həmin iddiaya görə Azərbaycanla reinteqrasiya tərəfdarı hesab olunan hərbi cinayətkar Sambel Babayanın da qatıldığı toplantıda bu məsələ müzakiriyə çıxarılmayıb və sadəcə artıq reallaşması qaçılmaz fakt kimi təqdim edilib. Aray Karutyunyan məlumat verib ki, Ağdamxancənd yolu ilə ticarət əlaqələri qurulacaq, tikinti materialları, yanacaq, tibbi ləvazimatlar əldə etmək mümkün olacaq. Ancaq ərzaq məhsulları bir müddət Laçın yolu üzərindən Rusiya sülm mərhamlarının müşayiəti ilə bölgəyə çatdırılacaq. Ancaq bu müvəqqəti xarakter daşıyacaq. Çünki rəsmi Bakı-Laçın yolunun istifadəsinin tədricən məhdudlaşdırılacağı barədə də artıq xəbərdarlıq edilib. Yəni Azərbaycanın Qaraqayb bölgəsi və Ermənistan arasında birbaşa əlaqələr indiki vəziyyətdə beynəlxalq hüquq normalarına zidddir. Qaraqayb və Ermənlilərin Azərbaycan cəmiyyətinə reintegrasiya prosesi başlayandan sonra dövlətimizin ümummütəcənnas pasportunu alan və ölkənin qanunvericiliyinin şərtləri çərçivəsində yaşamğa razılaşan Ermənlilər təbii ki, istədikləri zaman Ermənistanə gedib-gələ bilərlər, lakin Ermənistan pasportundan imtina etməyən və reintegrasiyadan boyun qaçıraraq Azərbaycan vətəndaşı olmaq istəməyən Qarabağlı Ermənlərsə Ermənistanə yollanmaq istəsələri dünyanın istənilən başqa ölkəsində üzləşəcəkləri problemlərlə qarşılaşacaqlar. Çünki onlar Azərbaycan ərazisində qanunsuz miqratlar qismində kompakt yaşayan xarici ölkə vətəndaşları sayılacaqlar. Rayqar Utuyan onu da bildirib ki, Ağdamxankənd yoluun açılmasından sonra reintegrasiya prosesi növbəti mərhələyə keçəcək. Onun dediyinə görə rəsmi bakı, Azərbaycanın Xankəndi və ətraf bölgəsinə təbii qaz və elektrik enerji göstəricilərinin çəkilişini planlaşdırır. Yəni tezliklə Xankəndi və ətraf bölgənin bütün enerji təminatı əlsqarabağın sahibi Azərbaycan tərəfindən reallaşacaq. Bütün bunlar onu göstərir ki, Xankəndi və ətraf bölgənin Azərbaycana reintegrasiyası qarşını alınmaz prosesə çevrilir. Azərbaycan bölgənin Ermənistanla qeyri-qanuni əlaqəsini tamamilə kəsmək niyyətindədir və bu məsələ Azərbaycan-Ermənistan sülh sazişinin imzalanmasından sonra bir mənalı də beynəlxalq hüquq normalarına uyğun həll ediləcək.